Belə bir 3 gündən qabaq səhərə yaxın stolu sürüşdürə istəyirdim ki, bir stəkan su götürəm. Bir stəkan su götürəm. Nətər ayağım ilişdisə, yavaşlıqla yıxıldım, bu sağ ayağım üstə yıxıldım. Sağ ayağım onsuz da şəkərdən sinirlərimi zədələmişdi, yeriyəmirdim. Ayaqlarımda trovma gelirdi, yeriyəmirdim. Yıxıldım, elə düşdüm koridorda elə. Daha önce yeriyə bilmədim ki, qışqırığım aləmi götürdü. Oğlum gəldi, qaldırdı məni, skolaya zəng elədi, təcili yardıma. Təcili yardım gəldi, məni götürdü, apardı travmatologiyaya, apardılar. Özdə düşürəndə belə ancaq adyalın arasında xərəkdən sonra xərəyə qoydular məni. Yəni belə məni götürmək mümkün deyildi. Apardılar travmatologiyada, saldılar məni aparata. Baxdılar, gördülər ki, mənim ayağım buzumla çanaq sümüyüm sınıb. Gördülər ki, həm də mən onkolojida xəstəyəm, həm də ağciyər onkoloji, bir də 4-cü dərəcəli sümüyümdə mənim xərçəng var. Dedilər ki, sən onkoloji xəstəsən, səni burada heç yerə saxlaya bilmərik, biz edə bilmərik, yəni ki, müalicə edə bilmərik, sən ancaq onkologiyada sən ancaq etməlidirlər. Onkoloji xəstəsən də sənin sümüklərin çox kövrəkdir. Təzədən məni qoydular təcili yardıma, apardılar onkologiyaya, 20 yanvardakı onkologiya. Onkologiyada orada elə təcili yardımda məni saxladılar, gözlətdirdilər. Mən orada qışqıra, səsim, aləmim, zırıltım orada böyle deyildi. O kadar ağrıyırdım, dözə bilmirdim. Gəldi, həkim baxdı, onkologiyanın həkimləri dedilər ki, sənin müalicə mümkün deyil, çünki sənin sümüklərin sınıb, baxdılar da şəkillərə, uziyə zada. Amma səndə ancaq əməliyyat olunmalıdır. 2 günə 12 min gətirib verin, əməliyyat verin, oğluma dedilər. 12 min gətirib verin ki, sən əməliyyat biz eləyək. Dedi, orada təcili yardım ki, bəs bu xəstə bax belə dedi, bu haldadır, vəziyyət belə ağırdır. Özüm də elə bir vəziyyətdəydim ki, məni heç nədən xəbərim yoxdur, ağlım başımdan sanki çıxmışdı, ağrılar məni öldürürdü. Yox, mümkün deyil, biz qəbul edə bilmərik. Təzədən bir də məni qaytardılar evə, 2-ci mərtəbədə qalırıq. Yorğanın, adyalın arasından qaldırdılar məni, güc bəla ilə gətirib uzandırdılar. Bugündən 5 gündür mən zəlil bir vəziyyətdəyəm, nə çevrilə bilmirəm, nə heç nə edə bilmirəm, ağrılar məni öldürür. Mən onkoloji xəstə ola, mən bu vəziyyətdə siz məni necə qaytara bilərdiniz? Sistemdə orada mənə hər ayda dərmanlar verir, onkoloji xəstəsi ola. Siz mənə bu qədər pulu oxuyasınız, mən imkansız bir ailəyəm, özüm kirayədə mən qalıram. Mən haradan gətirim, kimdən tapım?